Açıqda yaşayış binasında yanğın başlayıb. Aparativin xəbərinə görə hadisə Binəqədi rayonu Azadlıq prospekti 200 drop 36 ünvanında qeydə alınıb. Hadisədən sonra Azadlıq prospektində nəqliyyatın hərəkətinə məhdudiyyət qoyulub. Nəqliyyat və İntellektual İdarəetmə Mərkəzi sürücülərə alternativ olaraq Şövqət Məmmədova küçəsindən istifadə etmələrini tövsiyə edib. Yaşayış binasında baş verən yanğının söndürülməsinə Fövqəladə Hallar Nazirliyinin yanğınsöndürənləri cəlb olunub. Nazirliyin yaydığı məlumata görə 112 qaynar telefon xəttinə Bakı şəhəri Binəqədi rayonunda 6000 binasında yanğın olması barədə məlumat daxil olub. Dərhal Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin canlı qüvvə və texnikası, o cümlədən helikopter hadisə yerinə cəlb olunub və aidiyyətli qurumlar məlumatlandırılıb. Hazırda APA TV-nin çəkiliş qrupu Azadlıq prospekti 200 ünvanında yerləşən binanın yaxınlığındadır. Yanğın nəsinəsində demək olar ki evin bütün mənzilləri artıq ə, yanıb hədsə zamanı fövqədi hallar nazirliyin əməkdaşlarının ilkin aldığımız məlumat budur ki, hal-hazırda binada bir neçə sakin, mənzildə bir neçə sakinin qaldığı bildirilir. Onların evakuasiyası üçün fövqədi hallar nazirliyinin işçi qrupu hal-hazırda hədsə yerindədir və onların təxliyə olunması üçün ə, bütün ə, deməli fövqədi hallar nazirinin işçi briqadası hədsə yerinə cəlb olunub. Binanın sakinlərinin təxliyəsinə başlanıb. APA-nın hadisə yerində olan əməkdaşının verdiyi məlumata görə, artıq yaşayış binasında qalan şəxslərdən 6 nəfər Fövqəladə Hallar Nazirliyinin xilas ediciləri tərəfindən xilas edildi. Hazırda binada qalan digər şəxslərin xilas edilməsi istiqamətində tədbirlər davam etdirilir. Yanğın baş verən binada ölənlərin olub-olmadığı hələlik məlum deyil. Klinik tibbi mərkəzin toksikologiya şöbəsinin müdiri Azər Maksudov APA açıqlamasında bildirib ki, yanğın baş verən binadan 2 nəfər tüstüdən zəhərlənmə diagnozu ilə xəstəxanaya gətirilib. Yanğın baş verən əraziyə 30 təcili yardım briqadası cəlb olunub. Səhər Nazirliyinin mətbuat xidmətindən Afiya verilən məlumata görə, indiyə qədər yanğından zərər çəkmiş 15 nəfər ərazidən götürülərək müxtəlif xəstəxanalara yerləşdirilib. Hadisə nəticəsində xəsarət alanlarla bağlı tədbirlərin görülməsi üçün klinik tibbi mərkəzə, travmatologiya institutuna və Respublikanın yanğın mərkəzinə xüsusi tapşırıqlar verildi.